Vaktiniz xeyir olsun, xırdalandı daha bir dəyərindən ucuz. Evi çəkib təqdim edirik. Mətbəxindən başladığımız bu ev 3 otaqdan ibarətdir. Bax, belə bir həyəti də var. Metro istiqamətindən gələn avtobus dayanacağına tam yaxın məsafədə yerləşir. Hazırda su qızdırıcı və kombisində görürsünüz. Keçək, otaqlarla tanış olaq. Qiyməti çox əla qiymətədir. Açıq desək, iki otaqlı evin qiymətinə də bax bu ev, bir balaca. Özürdə təmirinə ehtiyacı var. Kombisi və mətbəx mebeli də qiymətə daxildir. Yataq otaqlarından birini hazırda gördünüz. Bura isə digər yataq otağı. Otaqlar kifayət qədər genişdir. Qiyməti isə cəmi 35 min manata təklif olunur. Hazırda san üzərində görürsünüz, aksesuarla təchiz olunub. Bir daha qeyd edim. 3 otaqdan ibarət bu ev dayanacağa tam yaxın məsafədə yerləşir. Qiymət 35 min. Əlavə məlumatlar üçün zəng edə bilərsiniz. İzlədiyiniz üçün təşəkkür.